Nyu-Yorkda Milad bayramına hazırlıqlar çox vaxt aparır və bu şəhərin bəzədilməsində istifadə edilən dekorasiyalar şəhərdən bir saatlik məsafədə yerləşən Amerika Miladından gətirilir. Nyu-York küçələri, mağazaları və ticarət mərkəzlərinin bəzədilməsində istifadə edilən müxtəlif dekorasiyalar bu 44 min hektarlıq ambarda saxlanır. Bura mələklər, kələnglər, şam ağacı qozaları, konfetlər və müxtəlif işıqlarla doludur. Zamanla müxtəlif dəyişikliklər edilir. Məsələn, adi lampaların LED ilə əvəz edilməsi pozitiv bir dəyişiklikdir. Nyu-Yorkun pərakəndə satış mərkəzləri əvvəlki illərdən fərqli olaraq istehsal mallarına daha artıq diqqət yetirir. Milada bir neçə həftə qalmış işçilərin işi xeyli artıq. Belə ki, onlar yolkaları işıqlarla, oyuncaqlarla bəzəmək, sifariş edilən bağlamaları hazırlamaqla məşğul olur. Amerika Miladı, Radio City Music Hall, Rockefeller Mərkəzi və məşhur mağazalarda daxil olmaqla Nyu-Yorkun tanınmış yerlərini bayram dekorasiyaları ilə bəzəyir. Saks Fifth Avenue və Salvatore Ferragamo ayaqqabı mağazası bu il yeni dekorasiyalarını təqdim edir. Bu ayaqqabını Ferragamo 1950-ci illərdə dizayn edib və bu il bu ayaqqabının dizaynından yeni dekorasiya kimi istifadə edilir. Bəzi Çin və digər ölkələrin fabriklərində hazırlanan dekorasiyalar Mount Vernon-a gətirilir. Nyu-Yorkun özünə məxsus bayram mövsümü turistləri və bayram üçün alış-veriş edənləri cəlb edir.